TV'de yeni üçüncüsü hazırlanmış programa başlasınız. Aziz Azerbaycan halkı, sizlere 31 dekabr hemlerlik günü 1 yanvar yeni il münasebetiyle səmimi qəlbdən təbrik edirəm. Artık yeni ilə, yəni 2023-cü ilə sayı saatlar qalır. Sizler bizi ekran başından canlı şəkildə izləyirsiniz. Təbii ki, bizim bu programda maraqlı təqdimatlarımız olacaq. Gəlin ilk təqdimatımız olan ilin ən yaxşı dram serialı təqdimatımıza keçək. Sujetləri izləyək. Maraqlı sujeti izlədikdən sonra təbii ki ilin ən yaxşı effektlərdən istifadə olunaraq çəkilmiş serialı, ilin ən yaxşı sehirli serialı, gəlin sujetləri izləyək.
təbrik mesajlarını sizlere təqdim edək. Əziz Azərbaycan xalqı, yeni yeniniz mübarək. Artıq saatlarımız 001-i göstərir. Bu o deməkdir ki, biz köhnə il olan 2021-ci ili geridə qoyub, yeni il 2022-ci ilə qədəmlərimizi qoyduq. Sizlərin əylənməyi üçün, yeni il üçün xüsusi hazırlanmış gecə proqramımızın sonuna çatdıq. Sağ olun, salavat qalın. Yeni iliniz mübarək.